Orxan kimi bir iki nəfər söz deyənin cavabım tək verərəm mən bu qədər söz deyənin Yaxşı meyxanə demək borcudur hər söz deyənin Hüseynin toyudur, o bizim Orxanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Hüseynin toyudur, o bizim Orxanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Hüseynin toyudur, o bizim Orxanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Şad birinci mən dedim, bəlkə nöqsan olar Amma söz bağışda söz bu meclisdə səhvan olar Bir məsəl var ki, deyirlər oğlu aslan olar Məsəl var ki, deyirlər aslan, oğlu aslan olar O da subutdur, o aslan, bu aslanın oğludur O da subutdur, bu aslan, bu aslanın oğludur Aydın qızışıb gərək dünyama təndir tək olar Ona şahit yerəm, bax belə şahit tək ona Hüseyin inşallah, Babək davan şir tək ona Qeyrətinə qurban olum, Azərbaycanın oğludur Qeyrətinə qurban olum, Azərbaycanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Bu Hüseynin toyudur, o bizim Orxanın oğludur Mən də meyxanəni bu yaşda elə hələ deyirəm Verirəm öz rəqiblərim ilə əl-ələ deyirəm Orxan oğluna deyənim, mən də özümü elə deyirəm Orxan oğluna deyir, mən də oğluma belə deyirəm Elə yaşa ki, desünlər ki, mehmanın oğludur Sən elə yaşa ki, desünlər bu mehmanın oğludur Hüseynin toyudur, o bizim Orxanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Hər zaman dilimdədir yaxşı şirin kəlam mənim Məclisim bütün qonaqlarına sözüm salam mənim Əlbəttə yaxşı olmalıdır sən balam mənim Atası əzim kimi yaxşı insanın oğludur Atası əzim kimi yaxşı insanın oğludur Bu Hüseynin toyudur, o bizim Orxanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Dostlar əhdil qarına sadiq olsa bəs eyliyər Cəmaat meyxanaya aşıq olsa bəs eyliyər Hüseyn öz adına layiq olsa bəs eyliyər O adın sahibi üçün Şahı Mərdanın oğludur O adın sahibi üçün Şahı Mərdanın oğludur Hüseynin toyudur Hüseyn göstərər həyatda öz insanlığını Hüseyn göstərər həyatda öz insanlığını Hələ ki körpədir elgin xuliqanlığını Müsəlman olur subut edir müsəlmanlığını Müsəlman olur subut edir müsəlmanlığını Day demir ki İsa Peyğəmbər Subhanın oğludur Day demir ki İsa Peyğəmbər Subhanın oğludur Orxan elə oğuldu fəxir gəlibdir vətənə Orxan elə övladdı fəxir gəlibdir vətənə Meydanda xeylisinin ağrı salıbdır bədənə Meydanda söz deyəndə ağrı salıbdır bədənə İnşallah məktəbə gedər müəllim deyər sənə Sən məktəbə gedəndə müəllimi deyər sənə Qəzələ meyl eləyəndür Qəzəlxanın oğludur Qəzələ meyl eləyəndür Qəzəlxanın oğludur Meyxanənin sən onu bil uza bir zirvəsi var Ayşi xırdalanın aynının var, pilvəsi var Pərvizin başında baxmışam, bilən nömrəsi var 666-dır şeytanın o 666-dır şeytanın Gəl peşi biz Orxanın bu dövləti var üçün Qardaşın davamçısı Orxanın oxşarı üçün
bir gündə bir toy ola deyək səbəbkarısı Bu Mamet Kirvəmizin cənab kaptanın oğludur Bu Mamet Kirvəmizin cənab kaptanın oğludur Bu Hüseyin toyudur, o bizim Orxanın oğludur Adım Hüseyindirsə Orxan bu ayrı əladır Çox əlaz sesmisən bu başqa cür mənadır Hüseynin atası Əli, anası onun Zəhradır Cəhdi Peyğəmbərdir, adına qurbanın oğludur Cəhdi Peyğəmbərdir, adına qurbanın oğludur Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur Ay aydın meyxananı həmişə sən yubatmısan Sənə minnətdarıq bu meyxananı yaşatmısan Sənə minnətdarıq bu meyxananı yaşatmısan Deyəsən terapevtin kim olduğunu unutmusan Bu Pərviz həkim övladıdır, loğmanın oğludur Həkim övladıdır, bu Pərviz loğmanın oğludur Gərək keçmişi bunun yadına düşə, yadına keçə Sənin hər nəyin varsa övladovun adına keçə Sənin hər nəyin varsa övladovun adına keçə Dinin də övladova, ondan da övladına keçə Desinlər müsəlman nəvəsi müsəlmanın oğludur Desinlər müsəlman nəvəsi müsəlmanın oğludur Elə meyxan edinən nə səsinə qulaq yorula Əksinə xiridarlar söz və qulaq asanırla İnşallah bir dənə toymağa rösanda qurula Deyək ki, bu bey kürsüsündə fərmanın oğludur Deyək ki, bu bey kürsüsündə fərmanın oğludur Biz bir-birinə vədəni də düz verərik Ola bilsin sözümüz olsa onu tez verərik Mən bilən yəqin bizim şəhruza da söz verərik O masallıdandısa doğma ünvanın oğludur O masallıdandısa doğma Orxana bugün eləyək xoş arzu niyyət keçsin Dosta xatir deyəyəm meyxana dəhşət keçsin Qonağa Allaha xatir elə hörmət keçsin Ola bilsin ki gələn qapva düşmanın oğludur Ola bilsin ki gələn qapva düşmanın oğludur Meyxana naxşı olmasın Bu bizim Hüseyin bala Ola bilməz yaxşı olmasın Çünki Orxan da bizim Əzim qocamanın oğludur Çünki Orxan da bizim Əzim qocamanın oğludur Ola bilməz ki Seyid Orxan Bugün əngələsin Bu sizə yaraşmaz Orxan Sözünü ləngələsin Bir gün Hüseyin böyüb Kirvəsinə zəngələsin Hüseyni qayı tutsun Qaymam edə zəng eləsin Afto xulqan köpoğlu Afto xulqanın oğludur Afto xulqan köpoğlu Afto xulqanın oğludur Orxan əzim təmi tək Mötəbərdən əmələ gəlib Orxan əzim əmi tək Mötəbərdən əmələ gəlib Dostum imişliyə layiq Dəyərdən əmələ gəlib Cəmi insan övladı İki nəfərdən əmələ gəlib Hamı Adəm övladı Hamı dövranın oğludur Hamı Adəm övladı Hamı dövranın oğludur Yaxşı oğlan olacaq Yaxşı oğlanın oğludur Bu Hüseynin toyudur O bizim Orxanın oğludur Hərdən bir dənmə səb-səb baxmağı var Hərdən bir baxıllıqdan yandırmağı Yaxmağı var Hərdən bir ulduz kimi Hərdən bir axmağı var Var burda elə adam ki Orxan elə yaxmağı var Elə bir mərdanın nəvəsidir Telmanın oğludur Elə bir mərdanın nəvəsidir Telmanın oğludur Bu Hüseynin toyudur O bizim Orxanın oğludur Yaxşı oğlan Şairlər meyxananı xırdaladı Ayadaş bugünümüzü Allah da xeyrə caladı Mənim bir əm oğlum da vardı Adı bəy baladı Babamın adıdır elə Könə Aslanın oğludur Babamın adıdır elə Könə Aslanın oğludur Bu Hüseynin toyudur O bizim Orxanın oğludur
Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur. Bu sözün xəstəsinə sözümlə dərman verərəm. Sağırıb masallıya mən sizə meydan verərəm. Elə oğlandı ki Orxancanı qurban verərəm. Onun insanlığı var deməli insanın oğludur. Onun insanlığı var deməli insanın oğludur. Hüseyni təbrik edək çünki Orxanın oğludur. Hüseyni təbrik edək çünki Orxan oğludur. İnsan yaşayır neysə aparmayır dövranla. Elə meyxanə deyək zövq aparaq meydandan. Dünənləri şəhərdə görüşmüşəm Elmanla. Bu bizim qardaşımız Arif Qəlyanın oğludur. O bizim qardaşımız Arif Qəlyanın oğludur. Hüseyni təbrik edək. Elə Arif də bizim əmimiz Elmanın oğludur. Ay Mamet Kirvəliyimiz ortalıqda hər halda var. Ay Mamet Kirvəliyimiz ortalıqda hər halda var. Bu hələ davam edər, ürəkdə etimal da var. Bizim dostlarımızın içində bir də Tural da var. O kürün havasına öyrənib Səryanın oğludur. O kürün havasına öyrənib Səryanın oğludur. Mən Orxan özümü uzaq düşməyinə meydanına. Mən əcüm darıxmışam gözdürmək üçün Orxanla. Yerinə düşdü ki kuplek dedin o Səryanla. Orada bir Həsən ağa var aşıq qurbanın oğludur. Orada bir Həsən ağa var aşıq qurbanın oğludur. Bu Hüseynin toyudur, o bizim Orxanın oğludur. Əsil insan odur ki, özünü bilir, adını bilir. Onun ancaq edən Allahıdır, imdadını bilir. Nəinki ailəsini, nəslini, əcdadını bilir. Adam var tanımayır, atasını hər yanın oğludur. Adam var tanımayır, atasını hər yanın oğludur. Böyük Allah da o yoxdan yaradır, var eləyir. Bizə Quranda bütün sirləri aşkar eləyir. Kim Əlinin, Hüseynin haqqını inkar eləyir. O Yezidin, Şümürün, Əbu Sufyanın oğludur. O Yezidin, Şümürün, Əbu Sufyanın oğludur. Bu Hüseynin toyudur, o bizim Orxanın oğludur. Yaxşı oğlan olacaq, yaxşı oğlanın oğludur. Yanımda dözüm yoxdur mənim. Elə bilmə bu sənətdə öz izim yoxdur mənim. Onların haqqını kim dansa sözüm yoxdur mənim. Bilmir ki Hüseyn canlı Qur'anın oğludur. Bilmir ki Hüseyn canlı Qur'anın oğludur. Sənə mən söz deyirəm, sən də məni eşitkinəm. Ay aydın tövbə edib haqq yoluna qeytkinəm. Aydın elə əl qol atır ki təsəvvür etkinəm. Bandamın qardaşı oğludur, Cəksanın oğludur. Bandamın qardaşı oğludur, Cəksanın oğludur. Hüseynin toy günüdür, o bizim Orxanın oğludur. Rus demiş ki, əsəsluyum.